Alo. Alo. Από τα δύο. Alo. Bəli, qardaş, buyur, eşidirəm. Hə, xanım olandan olar ki, söz demədim ki, qardaş deyirəm də sən. Hə, yaxşı, hə, olsun, bacı, buyur, bacı, eşidirəm, buyur. Pizza zakaz edirsiniz, buyur, buyur. Biz edirsiniz, buyur. Böyük pizza. Plasma. Bu, böyük pizzanı nə var sanki sən, nə olur? Bu, xəmirdir başdan ayağa, nə olur ki? Neçə kilosan sən? Yox, söz soruşuram, neçə kilosan sən? 90 kilo, ay sağ ol. Bax sən hansı günü və yaraşır sənə, ay yazıq sən 90 kilo pizza şey edirsən, 90 kilo da pizza zakaz edirsən, hə? Sən, az qulaq asma, sən ərə getmirsən, gedib qayıtmirsən, ay sağ ol. Səni kim saxlayar, ay yazıq, 90 kilosan sən, səni hansı ər saxlayar evində? Qulaq as, sana da bağışı demişəm, daha keçəmirəm səninlə, sən belə eləyirsən, adresi yazma, səni bugündən 30 duracam diyetiyə, hə? Bax mən qardaşım, ay sağ ol. Otursan diyetiyə, hər gündə səhəyə və kreşka göndərəcəm. Şun ortada toyuq şey, nə soyuşması. Öpürəm, bazı öpürəm. Hədi, nə qədər pizza yeyirlər, hə, bunlar? Alo! Hədi, hə! Hədi, biləm də pizza zakaz edirsən, buyur. Deməli, qardaş, bizdə üç cür pizza var. Belə pizzamız var, belə pizzadır, bir də belə pizza. Üç cür. Hədi, göstərdim də, görmədin. Elə bir bizdə balaca pizza var, 5 manatlıq. Sonra orta pizza var, 23 manatdır o. Bir dənə də lap böyük pizzamız var, ənkə pizza. Onu 8 manata veririk. Hə. Niyə 8 manata veririk? Qardaş, indi sən də özümüzünküsən də, başqa adam da ölsən. Bu böyük pizzanı alan yoxdur, qalıb üstümüzdə. Ona görə 8 manatdan veririk ki, qoy satılsın da, başa üstünə də. Hə. 23 manatlıq verim. Qulaq as, sənin mənə qohumluğun zadın yoxdur. Hə, hə, başa düşdüm. Hə, narahat olma. Bu, nə olur və elə pizza yersən hər gün? Sənin ərin zadın yoxdur. Hə, yanındadır. Ver gör mərbə. Salam qardaş, nətərsən, nağarsən, neyinirsən? Mama nətərdir, yaxsan. Qulaq as, sən bu, sən eşitirsən, keş qırağa söz deyirəm. Sən arvada almısan, pizza aparatı almısan, nağarmısan, bu nədir? Aləm dəyək bir-birinə hər gün rast qoçsan. Ə, kişi ol, ə, bir şey, kişisə un al atəbə, badımcan xiyar bibə. Qoy pişirsin də, arvat nətər olur, arvat elə olur da. Paltarın yüksün. Pizza nədir bu vaxtı? Hə, bir ağıllı ol. Ay, soğul, öpürəm, öpürəm. Ver bacıya. Hə, soğ, bacı, narahat olma, mən həll elədim hamısını. Narahat olma, pizzadan lazım deyil, otu yeməyi pişir evdə. Davay, öpürəm. Ya da öpürəm, ərin yanındadır, sonra öpüşəriz. Sağ ol.